Hello everyone, salam herkəsə. Bugünkü dərsimiz 7-ci sinif dərsliyindəndir. Unit 1, Lesson Time to Watch, bölmə 1, dərs izləmə vaxtı. Asking for permission, icazə üçün soruşun. Exercise 1, çalışma 1. Look at the picture and answer the questions. Şəklə baxın, sualları cavablandırın. Uşaqlar, gördüyünüz kimi şəkil hissəsi boşdur. Ona görə mən sağ tərəfdə dialog hissəsini qeyd etmişəm. Oxuyub tərcümə etdikdən sonra sualları cavablandıracağıq. May I sit here? Burada əyləşə bilərəm? Yes, of course. Əlbəttə. I am sorry to interrupt you, but could I borrow your pen? I need to take some notes. İnterrupt uşaqla mane olmaq sözünü kəsmək deməkdir. Mən sizə mane olduğum üçün üzr istəyirəm. Amma qələminizi götürə bilərəm, bir neçə qeyd götürməliyəm. Sure, here you are. Əlbəttə, buyurun. Can I open the window? It is hot here. Pəncərəni aça bilərəm, bura istidir. I am sorry, you would better not. Təəssüf ki, daha yaxşı olar ki, açmayasız. What's that window open? All of the papers blow around. Pəncərə açıq olduğu zaman bütün kağızlar ətrafa tökülür. Can I turn on the air conditioner? Kondisioneri yandıra bilərəm. Yes, feel free to turn it. Bəli, çəkinməyin, yandırın. I am sorry to interrupt you again, but can I use that water dispenser? Mən sizə yenidən mane olduğum üçün üzr istəyirəm. Amma su filtrindən istifadə edə bilərəm. Sure. Əlbəttə, let's drink it outside because there are a lot of books on the table and we can spill water over the books. Gəl suyu çöldə içək. Masanın üzərində çoxlu kitablar var və biz suyu onların üzərinə tökə bilərik. Okay, Shams. Yaxşı, Shams. İndi gəlin sualları cavablandıraq. Where are Shams and Caitlin? Shams və Caitlin haradaydı? They are in the office. Onlar ofisdəydi. Və yaxud uşaqlar, they are in the classroom, onlar sinif otağındaydı. Ofis daha məqsədə uyğun olduğuna görə qeyd edə bilərsiniz. What do you think they are speaking about? Sizin fikrinizcə onlar nə haqqında danışır? The speaking is about permission. Söhbət icazə haqqındadır. Exercise 2. What's a video and complete the sentence? Videoya baxın, cümlələri tamamlayın. Uşaqlar, əgər sizə aydın olmazsa, yenidən teksti oxuya bilərsiniz. Caitlin needs a pen because she wants to take some notes. Caitlin qələmə ehtiyacı var, çünki o bir neçə qeyd götürmək istəyir. Shams advised Caitlin not to open the window because the paper blow around. Shams, Caitlinə pəncərəni açmamağa məsləhət görür, çünki kağızlar ətrafa tökülür. Üçdə. They drink water outside because they don't want to spill water over the books. Onlar suyu çöldə içir, çünki onlar suyun kitablarının üzərində dağılmağını istəmir. Yəni, bu formada uşaqlar videodan tamamlayacaqsınız. Exercise 3, çalışma 3, complete the sentence cümlələri tamamlayın. I am sorry to interrupt you, but could I borrow your pen? Mən sənə mane olduğum üçün üzr istəyirəm, amma qələmini götürə bilərəm. Yəni, buradakı boşluqlar da uşaqlar videodan olan boşluqlardır. Yəni, siz tekstdən baxıb tamamlaya bilərsiniz. I am sorry you would better not. Təəssüf ki, daha yaxşı olar ki, etməyəsiz. Feel free to turn it on. Çəkinməyin, yandırın. Uşağa 4 verilməmişdi, amma burada da qeyd edirəm. Yes, go ahead. Bəli, davam edin. Go ahead, uşağa davam edin. Çəkinməyin mənasındadır. Exercise 4, çalışma 4. Answer the questions, sualları cavablandırın. What other expression in the video means the same as can I? Videoda hansı ifadələrdir ki, can I ilə eynidir, yəni eyni mənanı verir? May I, could I? B-də. Someone asks for permission to do something. Kimsə nəsə etmək üçün icazə alır. What expression in the video can use to say that she shouldn't do it? Videoda hansı ifadədir ki, onun etməməli olduğunu bildirir? I am sorry, but you will better not. Təəssüf ki, daha yaxşı olar ki, etməyəsiz. C.
C variantı, which expression in the video you can use to give permission to someone to do something? Videoda hangi ifadedir ki, kimese icazı vermek için istifade olunur? Yes, of course, elbette, yes, feel free to, belli çekinmeyin kimi ifadeler. Exercise 5, çalışma 5, role play the situation, yani şeraiti canlandırın. You are a new student in a class. Sinifte yeni bir şagirdsen. Ask for your classmate's permission to use his or her things. Öz sinif yoldaşından onun eşyasını istifade etmek için icazə al. You are a new classmate. Sizin yeni bir şagirdiniz var, yeni sinif yoldaşınız var. Answer his or her questions. Onun sualını cavablandırın. Belə uşaqlar, dərsimiz bu qədər. İnşallah ki, izahım aydın olar. Hər hansı bir çətinliyiniz, sualınız olarsa, rəy bölməsində qeyd edin. Videonu bəyəndinizsə, bəyəndim düyməsini basıb, abunə olmağı da unutmayın. See you next lessons. Növbəti dərslərdə görüşənə dək.